Sabahınız xeyir olsun əzizlərim. Bu səhərdir mən sizin qarşınıza Allahın sözü ilə gəlirəm. Çünki Allahın sözü bizim üçün ən vacib olan, ən dəyərli olandır. Çünki Allahın sözü vasitəsilə biz Allahın xəsiyyətini, Allahın iradəsini, Allahın niyyətini aşkar edirik. Məhz müqəddəs kitab vasitəsilə biz Allahın bizə olan xoş niyyətini aşkar edirik. Məhz müqəddəs kitab vasitəsilə Allahın bizim həyatımızda olan xoş işini, onun xoş niyyətini, arzusunu, iradəsini görürük. Biz müqəddəs kitab vasitəsilə biz görürük ki, Allah bizim həyatımızda hansı işləri görmək istəyir, hansı neymətlər verib bizi bərəkətləndirmək istəyir. Allahın sözü bizi yönəldir yaradanla canlı və diri ünsiyyətə, onunla olan tamasa. Müqəddəs kitab vasitəsilə biz dəfələrlə görürük ki, Allah bizi yönəldir onunla canlı və diri ünsiyyətə. Bu bizim ibadətimizin növüdür. Ona ibadət etmək, ona səcdə etmək, dua edərək onunla canlı ünsiyyətdə olmaq. Allah səni özü ilə canlı ünsiyyətə çağırır. Və o canlı ünsiyyətdə sən boşluğa danışmırsan, sən soyuq və quru divarlara danışmırsan, sən var olan, canlı və diri, hər şeyin üzərində duran, hər şey öz sözünü qüdrəti ilə saxlayan, hər şey həyat, nəfəs, təkan verən, yoxluğu varlığa çağıran Allahla ünsiyyətdəsən. Mən bəzilərindən eşidirəm, hər hansı bir çətinliklə üzləşəndə, xəstələnəndə, xoşa gəlməz bir vəziyyətə düşəndə və yaxud da kimsə kömək istədikdə belə bir cavab verirlər. Əlimdən nə gəlir ki? Ancaq dua eləmək. Mən nə edə bilərəm ki? Ancaq dua eləmək. Əzizim, sənə demək istəyirəm ki, Allah sənə böyük bir xeyir dua verdi. Onunla canlı və diri ünsiyyətdə olmaq. Mən istəyərdim sizə Allahın sözündən oxuyum Efeslər məktubu 3-cü fəsil və 12-ci ayədən. Görün, baxın, Allahın sözü dua haqqında bizə nə deyir? Sən deyirsən, əlimdən nə gəlir ki? Mən nə edə bilərəm ki? Mən ancaq dua edə bilərəm və sanki bu sözlərinlə duanı kiçildirsən, kiçiltmə duanı. Laqeyd olma duaya, xor baxma duaya. Çünki sənin duanı dinləyən yaradanındır. Allahın iradəsi bundadır ki, sən var olanın qarşısına gələsən, öz dualarınla, ricalarınla, xahişlərinlə, ehtiyaclarınla, şübhələrinlə, qorxularınla, tərəddüdünlə onun qarşısına gələsən ki, ona sevinç, əminlik, sülh, rahatlıq, dinclik, şəfa alasan. Bax, nə qədər böyük neymətlər var sənin duanda. Allahın sözü deyir, Məsihdə və Məsihə olan iman vasitəsilə Allaha cəsarət və etibarla yaxınlaşa bilirik. Bax, Allahın sözü sənə nə deyir? Allahın sözü deyir ki, Məsihdə və Məsihə olan iman vasitəsilə sən Allahın qarşısına gəlirsən cəsarətlə və etibarla. Allah özü bu yolu sənin qarşısında açdı. Allah sənin qarşısına bu qapını açdı ki, sən onun qarşısına gələ biləsən və sənin ona yanaşman etibarlıdır, cəsarətlidir. Bir çox insanlar arzulayır, istəyir və diləyir ki, Allahın qarşısına bu cür yaxınlaşsın. Amma bu insandan aslı deyil, bu yolu açan Allahdır. Bu təqdimatlardan, qurbanlardan, yaxşı görülən işlərdən aslı deyil. Bu Məsihə və Məsihə iman vasitəsilə mümkün olur. Çünki bu Allahın bəşəriyyət üçün iradəsi, istəyidir. Və məhz bu istəyə uyğun olaraq, bu iradəni qəbul edərək Allahın qarşısına biz bu cür yaxınlaşa bilirik. Cəsarətlə və etibarla. Bilirsiniz, cəsarət sözü nə deməkdir? Çünki Allahın sözü deyir ki, cəsarətlə ona yaxınlaşırsan. Cəsarət qorxmadan. Eşidirsiniz, Allahın sözü deyir, mən sənin qarşında yol açmışam ki, sən mənimlə canlı və diri ünsiyyətdə olasan və mən bu yolu sənə açdıqda, bu yolu sənin üçün tam təhlükəsiz etdim ki, sən qorxmayasan.
qorxudan azad edəcəm səni. Şübhədən azad edəcəm, tərəddüddən azad edəcəm. Sənə bunun əksi olan cəsarəti, əminliyi, cürəti verəcəm. Allahın sözü deyir, biz cəsarətlə onun qarşısına gəlirik. Bu cürətli, ürəkli, rahat, çəkinmədən, əminliklə olan yanaşmadır. Budur Allahın sözü sənə deyir, mən sənin qarşısına cəsarətlə yaxınlaşmanı açdım. Və sənin bu cəsarətlə yanaşmanda sənin rahatlığın var. Sənin əminliyin var. Allah deyir, mənə bu cür yaxınlaş. Çünki mən sənə o əminliyi verirəm. Mən sənə rahatlıq və dincliyi verirəm. Mən sənə öz sülhümlə əhatə edirəm. Qorxma, yaxınlaş. Allahın sözü deyir, etibarla yaxınlaşırıq. Etibarla, həqiqi, əmin, doğru və düzgün vasitədir bu. Etibarla yanaşma, bu dəyər vermək, etimadla, inamla, sədaqətlə, davamlı, səmimi. Allah deyir, mənə bu cür yaxınlaş. Çünki mən özüm bu yolu sənə açdım ki, sən mənimlə səmimi və dürüst danışasan. Məndən gizlənmə və məndən gizlətmə. Səmimi o. Çünki mən sənin yaradanım, sənə olan sevgimi, sənə olan xoşniyyətimi açıram. Bu sevgi və xoşniyyət qarşısında gizlənmə və heç nəyi gizlətmə. Səmimi və dürüst, etibarlı və sədaqətli, davamlı ol mənimlə. Allah bizi bu cür ünsiyyətə çağırır və bu ünsiyyətdə Allah bizə xeyir dua verir. Al Allahdan xeyir duanı. Sənin duan sadəcə göydə əriyən sözlər deyil. İtən sözlər deyil, yaradana olan müraciətdir. Bu, biz məsihçilərin Allaha olan ibadətimiz. Onun qarşısına gəlirik sevinclə, rahatlıqla, sülhlə, əminliklə, cəsarətlə, hünərlə onun qarşısına gəlirik. Çünki bilirik, O bizi bu yola dəvət etdi, O bizi seçdi, O bizi təqdis etdi, O bizi əbədi həyat verərək özü ilə canlı ünsiyyətə dəvət etdi. Gəlin müqəddəs kitabda 1-ci Yahyanın məktubu 5-ci fəsil 13-cü ayədən 15-ci ayəyə qədər oxuyum və diqqətlə qulaq as gör Allah sənə nə deyir. Bunları sizə Allahın oğlunun adına iman edənlərə yazdım ki, əbədi həyata malik olduğunu biləsiniz. Allahın sözü deyir ki, mən bunları yazdım və bunlarda yazmaqda məqsədim oydur ki, sən biləsən. Oğlun İsa Məsih iman etməklə mən sənə əbədi həyat verdim. Ölümdən qorxma. Qarşıda sənin nə gözlədiyindən qorxma. Əgər mən sənə əbədi həyatı vermişəmsə, yerdə qalanı verməyəcəm ki. Əgər sənin xilas olmağın üçün mən oğlumu sənə görə qurban vermişəmsə, səni gündəlik azuqə ilə təmin etməyəcəm mi? Mən sənə hər şeyimi verdim. Səni təmin etməyəcəm mi? Qorumayacaq mı? Qoruma. Allah təmin edəndir, qoruyandır. Allahın sözü bizə bu həqiqətləri açır və deyir. Allah sənin yanındadır, təminatında, müdafiəndə. O səni təciz edəndir. Allahın sözü deyir, biz onun huzurunda ona görə cəsarətlə danışa bilirik ki, onun iradəsinə uyğun nəsə dilədikdə o bizi eşidir. Bilirik ki, nə diləyiriksə, o bizi eşidir, beləcə də bilirik ki, onda dilədiklərimizi alırıq. Eşidirsiniz, Allahın sözü deyir, bil, mən sənə əbədi həyat verdim. Bil, mənim iradəmə görə istədiklərin hər bir şey mən eşidirəm. Bil, sənin dilədiklərin eşidilir və ona cavab verilir. Bil bunları. Ona görə indi olduğun yerdə haradasansa fərqi yoxdur. Gözlərini yum və yaradanın qarşısına gəl. Olduğun yerdə gəl, bunun üçün xüsusi bir şey lazım deyil. Sən de, ey izzətli Allah, Məsih İsa da sən mənim üçün özünlə canlı ünsiyyətdə dəvət etdin.
sənin qarşına gəlirəm. Sənin qarşına gəlirəm. Problemlərinlə, qorxularımla. Sənin qarşına gəlirəm şübhələrimlə, narahatçılığımla. Sənin qarşına gəlirəm ki, sən məni azad edəsən. Əgər indi nəyəsə ehtiyacın varsa, istə. Şəfaya ehtiyacın varsa, istə. Allah deyir, mən sənin üçün etibarlı yol açdım. Mən sənə cəsarətli bir yol açdım. Və mənim sözüm sənə deyir ki, bil, mən sənə eşidirəm. Bu, Allahın sənə olan xoş niyyəti, istəyi və arzusudur. Allah deyir, gəl mənim hüzuruma, gəl mənim hüzurumda və mənimlə səmimi ünsiyyətdə ol. Gəl və istə, çünki mən cavab verməyə hazıram. Mən duanın obur tərəfində durub bütün dualarını qəbul edirəm ki, tezliklə cavab verim. Gəl mənim qarşıma və məndən istə. Çünki mənim niyyətim sənə hər zaman xoşdur. Yaxşıdır, şəfadır. Cəsarətli olaq. Əmin olaq. Tərəddüd etmədən Allaha öz ehtiyaclarımızı bildirək. Allahın sözü deyir, mənim iradəmə görə yaşa, mənim iradəmə görə istə. Mənim iradəm sənə olan həmişə yaxşılıqdır, xoş niyyətdir. Sənin güclü insan olmağındır, sənin müdafiəndir. Eyni cür, sən də başqaları ilə ol. Mənim iradəmi qəbul edərək sən də sülh canlı, sülh yaradan, insanlar haqqında xoş danışan, xoşluğu yayan, Allah haqqında xoş xəbəri bəyan edən, insanların həyatına hünər, sevinc, cəsarət, sevgi getirən insan ol. Bunun əksini etmə. Nifaq mənə yaraşmır, sənə də yaraşmayacaq. Mən küsülüyü getirmirəm, mən barışıqlıq getirəm, deyir Allah. Bu mənim iradəmdir. Mən təhlükəsizliyi və təminat getirirəm. Sən də eyni şey et. Bu Allahın iradəsi və Allah deyir, mənim iradəm budur sənə və istəyirəm ki, sən eyni iradəni başqaları ilə paylaşasan, başqaları ilə bölüşəsən ki, başqaları ilə səninlə olan ünsiyyətdə, səndə olan tamasda sevinc, sülh, əminlik, cəsarət, rahatlıq alsınlar. Allahın sözü sənə deyir, bil, sən əbədi həyata maliksən. Bil, mən sənin dualarını eşidirəm. Bil, sənin dualarını mən cavab verirəm. Ona görə əzizlərim, cəsarətli və həvəsli olun. Sevincli və rahat olun. Allahın qarşısına gəlin. Və bütün ehtiyaclarınızı ona bildirin. Çünki Mattanın müjdəsində 7-ci fəsildə, 7-ci və 8-ci ayələrdə Məsih İsa deyir, diləyin, sizə veriləcək. Axtarın, tapacaqsınız. Qapını döyün və o sizə açılacaq. Çünki hər diləyən alır, axtaran tapır, qapını döyənə o açılır. Bu, var olanın sənə olan xoş niyyətidir. Bu, var olanın sənə olan arzusu və istəyidir. Elə də yaşa. Qorəb hər birinizə xeyir dua versin və mən çox istəyərdim ki, siz dua haqqında və dua mövzusunda çox dəyər verən, onu qiymətli salan, duada daimi olan, duada Allahla canlı və diri ünsiyyətdə olan, bilirsiniz, dua vasitəsilə Allahın qarşısına gəldikdə o sadəcə sən ürəyini boşaldıb əzbər deyilmiş sözlər deyil, didin və getdin. Dua Allahınla, yaradanınla dialoqdur. Allah orada səninlə danışmaq istəyir. Ona görə əgər sən Allahın qarşısına gəlirsənsə və səndə narahatçılıq, şübhə, qorxu, həyəcan, tərəddüd, xəstəlik varsa, Allahın hüzurunda öz ehtiyaclarını bildirdikdə sükutdə dur. Qoy Allah səninlə danışsın. Qoy Allah sənin ürəyində qorxunu, şübhəni, tərəddüdü getirərək sülhü, əminliyi, sevinci və rahatlığı əvəz etsin. Qoy Allah sənin bədəninə şəfa versin və sən duadan ayrıldıqdan sonra şəfa alasan. Tələsmə sözlərin deyib və işinin dalsı ilə qaçmağa, hər şey vaxtında çatdıracaqsan, narahat olma buna görə. Narahat ol bundan ki, sən Allahla canlı ünsiyyətə nə qədər dəyər verirsən.
Allah bizi bu müsibətə dəvət etdi. Bu çox dəyərli və qiymətlidir. Bu xoş və heç nəylə əvəz edilə bilməzdir. Onu gəzlərim, gəlin duaya dəyər verək. Və əgər nə ilə nəsə üzləşirsənsə, ilk əvvəl qorbu olsun. Mən dua edəcəm. Mən yaradanımı çağıracam. Mən səsləyəcəm onu, çünki bilirəm, o məni eşidir. Mən bilirəm, o mənə cavab verir. Qoy bizim dua yanaşmağımız budur. Ona görə biz hər şey üçün, hər vəziyyət üçün dua edirik.